1863-cü ildə Bakı şəhərində ilk əyyar palatası yaradılıb. Palata 1917-ci ildədək fəaliyyət göstərib. 1924-cü ildə Bakı Əyyar Palatası yenidən fəaliyyətini davam etdirib. Azərbaycan dövlət müstəqilliyini bərpa etdikdən sonra Nazirlər Kabinetinin 22 yanvar 1992-ci il tarixli qərarı ilə Xəzər Sahili Dövlət Əyyar Nəzarəti Müfəttişliyinin bazasında Maliyyə Nazirliyi yanında Dövlət Əyyar Palatası yaradılıb. 1778-ci ilin aprelin 1-də New Orleans'dan olan iş adamı Oliver Pollock dollar işarəsini ictimaiyyətə təqdim edib. Bir müddət sonra 1785-ci ildə bu işarə Amerika Birləşmiş Ştatlarının milli valyutasının rəsmi nişanı kimi təsdiq olunub. Avropa Yenidən Qurma və İnkişaf Bankı 1991-ci ildə 61 ölkənin və 2 beynəlxalq təşkilatın dəstəyi ilə Mərkəzi Avropa və Mərkəzi Asiya ölkələrinə kömək məqsədi ilə yaradılıb. Bankın sahiblərinin 50% Avropa Birliği ölkələrinə, 10% Amerika Birləşmiş Ştatlarına qalan hissəsi isə digər üzv ölkələrə məxsusdur. Bank kredit əməliyyatları üçün kapital cəlb etmək səlahiyyətlərinə malikdir.